Və demək, bu Kənanın fikirləri idi. Amma bizim xəttimizdə birazdan olacaq. Kamran Ağabalayev olacaq. Kamran Ağabalayev olacaq və Kamran Ağabalayev həmin o insandır ki, doğrudan da böyük hərfindən aktordur və onun xətrinə də bu yaxınlarda dəymişlər. Hansı film? Kardeşim benim iki filmində. Kardeşim benim iki filmində biz burada toxunmuşduq. Manşet xəbərimizdə də var idi. Kamran Ağabalayev ora dəvət olunmamışdı. Əslində bir tərəf Kamran Ağabalayev deyir ki, mənə dəvətnamə gəlməyib. Digər tərəf deyir ki, biz dəvətnaməni göndərmişik, yəqin sizə çatmayıb. Belə problemlər yaşanmışdı. Əslində bu məsələ də bu gün elə yerinə düşdü və Kamran Ağabalayev bir az sonra bizim telefon xəttimizdə bu barədə biz indi bəli danışacaq. Birazdan Kamran Ağabalayev xəttdə olanda xəbər eləyəcək və danışacaq. Amma biz bir xəbərimizi artıq xəttdədir. Prodüserimiz deyir ki, artıq xəttdədir. Kamran bəy, vaxtınız xeyir. Salam. Gecəniz xeyir. Çox xoşdur sizin kimi insanın bizim efirimizə qatılmağı və vaxt ayırdığınıza görə təşəkkür edirik öncədən. Çox Kamran bəy, mən təşəkkür edirəm. Siz Kənan MM-in statusunu oxumusunuz və orada deyir ki, çox az dəyər verilir bizim aktorlarımıza. Onların yerinə olsaydım elə bu peşəni tərk eləyərdim. Yəni Kənan da vaxtında aktor kimi bəli işləyirdi. İndi artıq çəkilmir filmlərə, belə başa düşdük. Siz nə deyərsiniz? Peşədə qalmaq lazımdırmı, mübarizə aparmaq lazımdırmı, yoxsa o qədər az dəyər verilir, o qədər az qazanc var ki, tərk eləmək vaxtıdır? Okey, bilirsiniz, gəlin mən belə deyim də. Kənan bəy çox hörmətli qardaşımızdır, Kənanı çox hörmət edirəm, çox zəhmət keçir işlərdə. Amma mənim subyektiv fikrim. Subyektiv fikrim odur ki, mənim işim çəkiliş meydançasında bitir. Mən filmdə sevilmək üçün deyil, sadəcə olaraq işimi sevdiyim üçün iştirak edirəm. Və yəni, ən azından bu sualı qəssaba da verə bilərik, bu sualı həkimə də verə bilərik ki, onlar əgər işlərində sevilməsələr, bu işlə razılaşmışlar, davam eləmişlər bu peşələr. Yəni, mən sadəcə olaraq işimi sevdiyim üçün davam edirəm. Yəni, qazancı düşünmürsünüz burada? Qazancı əlbəttə ki, düşünürük. Yəni, ən azından Azərbaycan filmdə, Türkiyədə, Rusiyada, yəni, aldığım qonorardan narazıdır. Bəs Azərbaycanda Kardeşim Benim 2 filminə görə nə qədər qonorar almışsınız? Deməyim də mən o qonorar nə qədər almışam. Vergi ödəmişsinizsə rahat deyə bilərsiniz. Vergini burada ödəməmişəm, vergini Türkiyədə ödəmişəm. Hə, aydındır, orada çəkildiyinə görə. Aydındır. Bəli, bəli. Amma bəli. Məbləğ maraqlıdır da əslində ki. Normal məbləğdir. Yəni aylıq Kənan MM statusunda yazır ki, 600 manata seriala çəkilirsə, o böyük insandır, aktyorlar barəsində deyir. Mən ümumiyyətlə seriala çəkilmirəm və bu aylıq məbləğdir. Yaxşı, belə bir deyim, gündəlik çəkilişimin pulu o Kənan MM-in dediyi məbləğdən artıqdır. Belə də olmalıdır. Çünki Kamran Ağabalayev hal-hazırda əminliklə deyirəm, tək aktyordur Azərbaycan kinematografiyasındakı. Həm necə deyirlər, cool-dur. Bu cool sözünü bizim başqa cür demək olmur. Yəni zamanın nəbzini tutan, müasir görüntülü, həm də ki tam peşəkar və buna görə də hal-hazırda onu bir neçə ard-arda bütün hansı filmlərdə təqdim olunacaq, hamısında görə bilərik. Tyson filmində, Kəkliyotu filmində və s. mənim sualım da var. İndi bəli, o məsələyə gələcək, amma əslində mən belə başa düşürəm ki, Kamran Ağabalayev xarici görünüşünə görə, qazandığı məvacibə görə, hər şeyə, çəkildiyi filmlərə görə əslində liderdir. Bax, zirvədə olacaq və onun arxasıca qaçacaqlar, nə bilim, imza filan, ayaman şəkil. Yəni, həmin insan bizdə var artıq. Kamran bəy, indi sizə Zümrüt xanım başqa bir sualını ünvanlayacaq. Bu Kardeşim Benim 2 ilə bağlı qalmaqal yaşanmışdı. Və manşetlərdə biz bunu oxumuşduq ki, yəni sizi Qala Gecəsində görmədik, baxmayaraq ki, o filmdə siz rol almışdınız. İstəyirik ki, elə sizin dilinizdən eşidək ki, dəvətnamə necə olmuşdu ki, sizə gəlməmişdi, niyə biz sizi o Qala Gecəsində görməmişdik? Valla, sadəcə olaraq insan amilidir, insan faktorudur. Yaxdan çıxardıblar, yəni burada belə bir incilik bir şey də yoxdur. İnsanlar bir-birinə bir şeylərə görə incilirlər ki, nə bilim, yəni ən azından insanın xəstinə deyilsin. Mən bayağı da dediyim kimi, mənim işim çəkiliş meydançasında bitir. Məni ondan sonra çəkiliş meydançasında işim bitdikdən sonra Qalaya çağırsalar da sağ olsunlar, çağırmasalar da sağ olsunlar. Yəni mən ona görə heç bilmem, inciyəm deyirəm. Kamran bəy, bəli. Türkiyədən aktyorları bura çağırmaq, o uzun məsafədən heç kim yaddan çıxmayıb. Necə olur ki, buradan bura aktyora dəvətnaməni göndərmək yaddan çıxır? İnsan faktorudur. Valla insan faktorudur. Yəni, səbrinizə heyranam. Bravo. Müdrikliyinə həmçinin. Yəni, Kamran bəy, biz sizə görə burada o qədər həyəcanlanmışdıq. Biz o qədər sözlər danışmışdıq təşkilatçılıqda ki, çox nahaq, çox heyif ki, belə bir insanı unudublar. Amma sizin
böyüklüğünüz de eləməz buradadır ki, çox olgun qarşılayırsınız hər şeyi. Yox, valla sadəcə yəni, biraz insanlar o dərəcədə dəyişiklər ki, yəni, bugünlər yəni, sadəcə mənim onlar haqqında normal danışmağım mücizli, böyüklüyə də bunda deyil, bir mücizli böyüklüyə deyil, sadəcə olaraq unutublar, okey, nə olsun. Yəni, sabah yenə gələndə salamınızı verəcək, yəni, mən bu tərbiyəni görmüşəm. Elə sizdən də mən şəxsən əvvəlcədən bunu gözləyirdim və deyirdim də ki, Kamran bəyin reaksiyası elə bu cür olacaq. Bizim reklamlarımız var, Kamran bəy, təşəkkür edirik. Çox sağ olun, qoşulduğunuza görə. Çox sağ olun, çox sağ olun.